Salam dəyərli izləyicilərimiz, xoş gəldiniz hər birinizi. Bu gün sizlərə möhtəşəm 6 otaqlı həyət evimizi çəkib sizlərə təqdim edirəm. Dəyərli izləyicilərimiz, yerləşmə yeri çox ideal bir yerdədir. Hündür bir ərazidə yerləşir. 6 nömrəli məktəbin yaxınlığı, lider marketin arxası və qapıya qədər asfalt örtüyü olan bir ərazidə yerləşir. Miranərlə məhəlləsi adlanan bir ərazidə. Gördüyünüz kimi evimizin belə bir xarici görünüşü var. Evdə bəzi təmir ayi tamamlanma işləri gedir, onu da nəzərinizə çatdırım. Tam təmir olub təhvil veriləcək. Qiyməti çox münasib bir qiymətdir. Kommunalların hər birisi mövcuddur. Qaz, su, işıq və mərkəzləşdirilmiş kanalizasiya sistemi və ən əsası sənəd qabscadır ki, dövlət ipotekasına tam yararlıdır. Evimizin tikinti haqqında sətraflı məlumat verək. 60x60 karkas -60 beton, /60 /60 1-ci 2-ci mərtəbə arası monolit beton, 4 bir tərəfi qoşa hörğüdür və 1-ci mərtəbəmiz ümlükdə istipollarla təchiz olunubdur. Belə bir həyətiyanı sahəmiz var, tam ətaşlarına qədər döşəndib, 2-3 avtomobil rahat şəkildə daxil ola bilər. Fasadı tarsovka emulsiya və istaqlardan istifadə olunub, pəncərlər isə gördünüz kimi şəbəkə pəncərə və həyət yanı sahəmiz bu şəkildədir. Gördüyünüz kimi, əl qapımız və putna idarə olunan avtomobil daxil olması üçün giriş qapımız üç daş kürsə üzərində inşa edilib. Gördüyünüz kimi, prəkənlərimiz də ağlay daşlarına qədər döşənilib. Daxtoloq evimizin təqdimatına görə gördüyünüz kimi belə bir giriş olan, dəhliz olan hissəmiz, dəhliz ümilikdə mərmər qranit daşlarla döşənilib və istipolla təchiz olunubdur. İkinci mərtəbəyə qalxan piləkənimiz, piləkəndə monolit beton. Bu hissədə gördüyünüz kimi kollektor xətlərinə qədər çəkilib, tam hazır vəziyyətdə. Dəridizləcərlərimiz belə gözəl, səliqəli, klassik üslubda təmir olunmuş bizim qonaq otağımız. Döşəmənin laminatı qalıb. Bütövlükdə gördüyünüz kimi monolit beton və istipol ilə təchiz olunubdur. Gördüyünüz kimi naqşlı qapitan istifadə olunub. Bu hissədə yerləşir bizim hamam otağı, sanitar qovşağımız. Gördüyünüz kimi ağara bəklərdən istifadə olunub və bu genişlikdə mətbəximiz. Mətbəxdə döşəməsi mərmər, granit, -mər, istipoğun təhsis olunub, kommunikasiya xətlərinə qədər çəkilib. Tavanı alçıpan tavan və birinci mərtəbədə yerləşir bir yataq otağımız. Pəncərlərin qarşısını keçən heç bir maneə yoxdur. Günəş işığı rəncəkdə otaqlarımıza düşür. Həqiqətən də ki, çox ideal bir yerdə yerləşir. Birbaşa duz gölünə panoraması var. 6 nömrəli məktəbin və 569 nömrəli avtobus dayanacağına tam yaxın bir ərazidə. Gördüyünüz kimi, ikinci mərtəbəmizin də mərtəbə arası manolit betondur və dörd bir tərəfi qoşa hörgüdür. Dəyil siz də izləyirsiniz, izlə, onda nəzərinizə çatdırım. İkinci mərtəbənin otaqları ilə məhz yaxından tanış idim. Bu hissədə yerləşir bizim bir yataq otağınız. Gördüyünüz işlərin hər birisi tam təmir olunub, təsvir veriləcək. Yəni sonda deyilən qiymətə daxildir. İkinci mərtəbəmizdə də hamam otağı, sanitariya qovşağı məhzda gördüyünüz kimi iki otağa qədər vurulub. Bu hissə də bir yataq otağımız. Və sonuncu yataq otağım. Hər bir otağımız gördüyünüz kimi geniş, gözəl zövqlə təmir olunub. Divar kağızlarına gedər, həqiqətən də ki, həm bahalı, həm də zövqlü divar kağızlarından istifadə olunub. Və bu hissədən dəri izləzlərə baylana çıxışımız var. Gördüyünüz kimi ətraf tam yaşayışlı olan evlər. 6 nömrəli məktəb qarşı hissədə də lider marketin arxa hissəsində yerləşir. Qiyməti 125.000 start qiymətidir. Real müştərilərimizə sözsüz ki, endirim olacaq. Kanalımıza abunə video məlumat verməyin ki, hər yeni satışa çıxan evlərlə birinci növbədə siz tanış ola biləsiniz.